Sabahınız xeyir olsun, hörmətli tamaşaçılar. Xoş gördük hər birinizi 2 saat internet televiziyasının efirində. Efirdə həmçinin bizimlə həmsöhbət verilişidir. Hörmətli tamaşaçılar, 2016-cı ilin son günlərini yaşayırıq və keçdiyimiz, yerdə qoyduğumuz bir il ərzində hər zaman öz qonaqları, mövzuları ilə sizlərin zövqünü oxşamağa çalışan bizimlə həmsöhbət verilişi artıq demək olar ki, ilin sonuna doğru son müsahibələrini sizə təqdim edir və inanıram ki, bugünkü müsahibəmiz elə əsl yekuna, sonluğa yaraşan bir müsahibə olacaq. Çünki bugün bizim studiyamızın olduqca dəyərli bir qonağı var. İnanıram ki, artıq kitablardan da görürsünüz ki, müsahibə nə qədər maraqlı olacaq. Və vaxtı çox uzatıb sizi intizarda saxlamaq istəmirəm. Bugün bizimlə həmsöhbət verilişinin qonağı Azərbaycan ədəbiyyatşünası, folklorşünası, publisist, dilçi, yazıcı və tərcüməçi, filologiya elmləri doktoru, professor Qəzənfər müəllim Paşayevdir. Qəzənfər müəllim, xoş gəlmişsiniz verilişimizə. Xoş gördük sizi. Sizi qarşıdan gələn yerin münasibəti ilə ürəkdən təbrik edirəm, uğurlar diləyirəm. Bütün dünya Azərbaycanların həmrəyliyi günü qarşıdan gəlir. O münasibətlə də təbrik edirəm. Arzu edirəm ki, bu ilki kimi gələn də Azərbaycan xalqı əmin-amanlıqla, sabitliklə yaşasınlar. Bu çox vacibdir. Dünya çalxalanır. Bir çox xalqlar ümitsizliyə qapanıblar. Siz baxın, Azərbaycanda necə bir əmin-amanlıq yaranıb. Bu əmin-amanlıq təsadüfü yaranmayıb, göydən düşməyib. Bu, bizim prezidentimizin müdrik siyasəti nəticəsindədir. Mən bu yaxınlarda Vesti televiziya kanalının müxbirinin gəlib bizim hörmətli prezidentimizdən müsahibə götürmüşdü və qayıdanda o bəyan etdi. Azərbaycanın prezident sarıdan bəxti gətirib. Bu, çox böyük sözdür, çox tutumu olan, həqiqətən də, bundan gözəl də söz tapmaq olmaz. Həqiqətən də bizim o barədə bəxtimiz gətirib və ona görə də əmin-amanlıqla yaşayırıq, yaradırıq. Baxmayaraq ki, bizi bilə-bilə bəzi dövlətlər bizi də konfliktə salıblar. Bilə-bilə onlar müəyyən məqsədlər güdürlər, o məqsəd nə edirlər? Ancaq prezidentimizin çevik, uğurlu siyasəti nəticəsində bizdə görün necə böyük əmin-amanlıq var. Siz inanmazsınız, bilmirəm, gedirsiniz, gəlirsiniz xaricə, meymanxanaların ətrafına, uzaqlıqda ki, orada maşın partlasa, meymanxanaya heç bir ziyan vurmasın. Beton plitalar düzürlər, girə bilmirlər. İnsanları hətta yığıncağa gələndə yoxluyurlar. Bir baxın, toylar edirik, 500-600 nəfər adam iştirak edirik, tədbirlər keçiririk. Görün, bir nəfər narahatçılıq keçirirmi? Ölkədə o sabitlik çox böyük şeydir, böyük xoşbəxtlikdir. O bizə nəsib olub. Və biz bir də ki, bir baxın, 2000 illiyi, 200 illiyi yaşadıq. Bunun özü də bir xoşbəxtlikdir, ancaq onun çətinlikləri var, çətinliklər də olur. Görürsən, onu yaradırlar bizə qarşı da. Ancaq bizim dövlətimiz, dövlət başçımız, güc strukturları çox böyük zəhmət hesabına bizim ölkədə gözəl hava yaradıblar, əmin-amanlıq yaradıblar və sabitlik yaranıb. Bax, mən bunu demək istəyirəm. İstəyirəm, gələn də belə olsun, o bir illər də belə olsun. Sabitliyimiz davamlı olsun. Təşəkkür edirəm, siz də çox sağ olun. Qəzənfər müəllim, mən sizi təqdim edərkən bir xeyli vəzifələr, səlahiyyətlər sadaladım. İlk sualım məhz onunla bağlı olacaq ki, Qəzənfər Paşayev özünü daha çox hansı sahədə görür? Ədib kimi mi, diplomat kimi mi, şair kimi mi? Hansı sahəsi daha çox yaxındır? Çox təşəkkür edirəm. Çox sağ olun bu suala görə. Ancaq bir şey orada demədiniz. Mən 34 il ali məktəblərdə dərs demişəm. Onun 20 ilini kafedramda işləmişəm. Yəni, pedagoji mənim bu sahədə kitablarım var, xeyli işlərim də var. Mən özümü bir Azərbaycan vətəndaşı, xalqını sevən, vətənini sevən bir vətəndaş hesab edirəm və mənim ömrüm boyu belə olub, həqiqətən də. Bizim bir böyük alimimiz var idi, Bəşir Əhmədov. Pedagogika, metodikadan bu kitablar yazırdı, iş görürdü. Onun bir çox əsərləri var və şair idi həm də. Bir şeirində yazmışdı, müəllimlərə müraciətlə yazır bunu, şagirdləri necə tərbiyə eləmək lazımdır. Deyir ki,
Yerdə hökmdara, göydə Allaha məhəbbət öyrədin siz uşaqlara. Bax, mən o məhəbbətlə yaşayan adamım. Mən indi biraz dəvəzgarlıqdan kənar olur. Mən ömrüm boyu belə olmuşam. Xalqa, dövlətə böyük məhəbbətlə yaşamışam. Özümü mən bilmirəm nə hesab eləyim, harada hesab eləyim. Mənim o gördüyüm, o sadaladığınız hamısının içində mən varam da. Mənim şeylə budur. Bəli. Düzdür, mən bədii yaradıcılıqla məşğul olurum. Bircə dənə hekayəm çıxıb mənim. O da əvvəllər yazırdım. Bir hekayəmin bir nəfərində yaşayır adını çeymirəm. Oğulayıb mükafat da almışdı. Ona görə ondan sonra bədii yaradıcılıqla mənə çəkdim. Allah rəhmət eləsin. Nəsir İmanqulyev Bakı qəzetinin redaktoru idi. O məni çağırdı, dedi, oğlum, mən əlaqə saxlamışam institutdan. O qəzetdə çıxmışdı, Bakı qəzetində, mənim ürəkdə məşəl hekayəmi uğurlamışdı bir nəfər. Dedi, oğlum, mən eşitmişəm və institutdan əlaqə saxladım. Sənin qabiliyyətin var, sən tərcümə ilə məşğul ol. Həqiqətən də mən o kişinin sözü ilə ondan sonra hekayə yazmadım, povest yazmadım. Çünki hesab elədim ki, müdrik bir söz dedi, gözəl bizim yazıçılarımız var, gözəl şairlərimiz var. Ancaq orijinaldan tərcüm edənlərimiz az daxı. Mənlə Ənvər Rıza oxuyurdu, rəhmətlik. O, gözəl tərcümələr edirdi. Shakespeare-dən, başqalarından, Byron-dan və onun da müdafiə elədi. Və mən də o düşündüm. Ondan sonra hələ inüstü oxuyanda mən ingilis dilinə Abdullah Şaiqin məktub yetişməsini tərcüm eləmişdim. İngilis dilində o birinci yer tutmuşdu. Sonra Cəfər Cabbarlının hekayəsini, Firuzə hekayəsini tərcüm eləmişdim, birinci yer tutmuşdum. Ondan sonra məndə bu tərcüməyə böyük məhəbbət yarandı və mən kafedra müdürüşündən də iki dəfə xarici ixtisas artırma kurslarına getdim. 1983-cü ildə Amerikaya, 1988-ci ildə İngiltərəyə və o ixtisas artırma kursları elə belə keçmədi mənim həyatımda. Amerikadan mən kitab gətirdim, iki kitab. Biri Sula Bennett Profesorun Necə Yaşaysan, Yüzü Axlayasan adlı kitabıdır, uzun ömürlərə həsr edib. 5 il gəlib Qafqazda yaşamışdı, o kitabı yazmışdı. Azərbaycandan da çox şeylər var. Onu tərcüm elədim, çap elətdim yazışı nəşriyyatında. Sonra Aleksandr Dumanın Qafqaz səfəri var, Qafqaza səyahət. Çox maraqlı bir şeydir, o bizdə yox idi. Hətta arxivdən yoxa çıxartmışdılar. O kitab bizdə yox idi. Mən onu Amerikadan İngilizcə 1962-ci ildə Amerikada çap olunmuş kitabı. Düz demək olar ki, bir əsr sonra Amerika onu tərcüm eləmişdi. Niyə tərcüm eləmişdi? Bunu fikirləşdim birinci. Çünki Aleksandr Dumanın bu Qafqaz səfəri Parisdə 1960-cı ildə çıxıb. 1962-ci ildə bu kitabı Amerika buraxır. Hə, fikirləşdim ki, Amerika artıq Qafqaza üz çevirir. Adətənəmizi öyrənir, ictimai həyatımızı öyrənir, ədəbiyyatımızı, düşüncə tərzimizi, bizim təfəkkürümüzü, bunun hamısı böyük şərtdir. Və mən o kitabı da gətirdim, onu fransızca idi bu orijinalı. Fransız və ingilis dilindən Həmid Abbasov var, dostum, rəhmətə gedib bu. İkimiz bir yerdə onu tərcüm elədim. Mən ingiliscə deyib çap elətmişdim ədəbiyyat qəzetində istə-istə və yuxarıdan göstəriş vermişdilər. Allah rəhmət eləsin. Əjdər Xan Babayev çox böyük naşir idi. Çağırdı məni də o kitabı, dedi, 6 ay vaxt verirəm, onu tərcüm edin, çapdırın, çap eləyəcəm. Və o kitabı 40 min tirajla Əjdər müəllim çap elədi. Sonra o kitab yenidən çıxdı. Bax, təzədən onu təzədən buraxıblar kitabı. O buradadır. Hə, göstərərik. Hə, bax, bu belədir. Sonra İngiltərədə olanda Agatha Christie çox məşhur bir yazıcı idi o. 76 il ömür sürüb, 76 kitabı çıxıb. Elə dünən biz Çingiz müəllimlə, Çingiz Abdullah ilə söhbət edirdik. Deyirəm, Çingiz müəllim, neçə kitabı çıxıb? Deyir, 193. Deyirəm, Agatha Christie'nin cəmisi 76 kitabı çıxıb, 76 il yaşayıb, axırıncı kitabı saxlayıb ki, mən öləndə çap olunsun. Bax, belə bir şey idi. Onun Mavi Qatarın sirri ikinci kitabı da çox məşhur. Onu gətirdim, onu burada mən tərcümə çap elətdim. Sonra 1989-cu ildə Amerikada kitab çıxıb, Persin Necadın özü İranlıdır.
Tokyo Üniversitesindən dərs deyir və Axundovun nəticəsi Pəri xanım onun arvadıdır. Hə, gəlmişdilər, Axundovun 175-liyinə gəlmişdilər, burada orada görüşdük. Onun kitabını Amerikada çap olunmuş Axundovun Kritikası adlı kitabını mən Yaşar Qarayev rəhmətli mənə verdi, ona gəlmişdi Ardanaza. Onu tərcədim, onu da çatdırdım işlətdə. Yəni mənim bu sahədə, bax bu tərcüməçilik sahə bu, mənim o biri sahədə ki, mənim ərəbcə, rusca danışıq kitabım çıxıb. Mən kafedrəm düşdəndə xarici dillər kafedrə işləmişəm 20 il və onda mənim ingiliscə kitabım çıxıb İngiltərə haqqında. Yəni mən mühazirəli oxuyurdum ingiliscə. Birinci Azərbaycanda onu mən təşkil eləmişdim. Orada getdim Moskvada xarici ədəbiyyat kitabxanasında oturdum. Sonra Maris Dərəzədən universitetdə onlar dərs deyirdilər xarici ədəbiyyat və ölkəşünaslıq. Antropologiya deyirlər. Ölkəşünaslıq, onu mən orada oturdum, 4 ay işlədim, bir də xaricdən gətirdiyim materiallar əsasında mən ingiliscə mühazirələr təşkil elədim və sonralar fransızlar da, almanlar da bunu elədilər. Bu da mənim bu sahədəki fəaliyyətimdir. Ayrı sahədə nə ədəbiyyatşünaslıq kitablar gözünüzün qabağındadır. Burada da onlar haqqında ətraflı danışacağıq və tərcümələrlə yanaşı, həm də mən stolunuzun üstündə gördüm, Azərbaycanın belə deyək, ədəbiyyatına, mədəniyyətinə xidmət eləmiş insanlar haqqında sizin kitablarınız var. Bəli, bəli. Yazıçılarımız haqqında, mənim, demək, akademik Bəkir Nəviyyə və həsr olunmuş mənim ədəbiyyatşünaslıq elimizin patriarxı kitabım var. Elçinə həsr olunmuş Elçin haqqında düşüncələr kitabım var. Bu kitabdır, bax bu kitabdır. Akademik Bəkir Nəvi buradadır. Bundan əlavə mənim dünyasını dəyişmiş yazıçı və şairlərimizə. İsim Əlikzadə 70 portret kitabım çıxıb mənim Gülzar İbrahim qızı ilə bir yerdə. Sonra Şeyin Arif 80 portret kitabım çıxıb Gülzar İbrahim qızı ilə bir yerdə. Sonra mənim kitabım çıxıb Əlbala Hazizadə barədə kitabım çıxıb. Sonra Bəkir Nəbiyev haqqında ayrıca bir kitabım çıxıb. Yaşayanlardan Fikrət Qoca haqqında kitabım çıxıb. Ən sevdiyim kitablardan da Tofiq Bayram haqqında. Tofiq Bayram çox sevirdim mən. Onun çünki uşaqlıqdan mən onun həm kiçik qardaşım ədəbiyyatçı idi, o mənə sevdirdi Tofiq Bayram. Bütün əzbər bilirdi. Onun Valakardini, onun cavanlığım, onun ay gecikmiş məhəbbətim, onun vağzalı çalınır, təyyarə, qadın ürəyi, nə idisəniz bunun hamısını əzbər də bilirdik. Və bir də onun, mən o tərcümə fəaliyyətini çox yüksək qiymətləndirirdim. İlə güzəl tərcümələr eləyirdi. Məsələn, Qaysın Qriyevdən tərcümə eləyib, bir dənə misal gətirim sizə. Qoy şirin yuxuna girsin gecələr, sənin ürəyincə olan bir həyat, ləkəli deyilsə vicdanın sənin, sən arxayın yat. Elə bil ki, ana dilində yazılmış və bütün bizim adət ənənlərini göstərən hər sətirdə böyük bir məna var. Bir kitablıq burada ləkəli deyilsə vicdanın sənin, sən arxayın yat. Yəni, bu demək deyir ki, sən həyatda hər şeyi vicdanın eləməsən. Vicdan nədir? Bu çox qəribə bir şeydir. 68-ci ildə mənim dissertasiyam müzakirə olunur Pedagoji Universitetdə, aparıcı müəssisə deyirlər, ora göndərmişdilər akademiyadan. Heç vaxt namizədlik dissertasiyanın müzakirəsinə gəlməyən Əzəl Dəmirçizadə, o böyük alim, gəlmişdi. Gəldi, dedi ki, bu dialektoloq çox maraqlı elmdir, mən dilçiyəm həm də orada yazmışam, bilmirəm yazdım. Hə, yazdı ki, namizədliyim dildən daha, ona görə deyirəm. Çıxış elədi, dedi ki, Qəbəliyə getmişdik, müharibə təzə qutarmışdı. Onda deyir, kənd soveti güclü olurdu. Kənd sovetinin evində qaldıq, deyir. Yaz vaxtı idi, səhər qalxdıq, çıxdıq, tut ağacının dibində oturmuşuq. Hər şey var yeməyə. Bal, qaymaq, qızardılmış beçə, nə bilim, hər şey var. Ev sahibi birdən dedi, müəllim, o şordan da yiyin. Biz deyir, bu qulağımızdan aldıq, o qulağımızdan bıraxdıq. Biraz keçdi, bir də dedi. Dedik, bu kişi nə bunu belə deyir, görəsən burdan ama. Üçüncü dəfə dedi, müəllim, o çox vicdanlı şordan da yiyin.
Hamımız deyir, qaçdıq, dəftəri götürdük, yazdıq ki, vicdanını sor. Yəni, saf, təmiz, pak. Bax, bu insanın vicdanı da budur. Vicdan saf, təmiz olanda, ləkəsiz olanda onun heç bir qorxusu yoxdur. Rahat da yatacaq, yuxusu da gözəl olacaq. Mən bunu gənclərə həmişə deyirəm. Deyirəm, vicdanla görünüşü. Mən məsələn, bəzən elə şey deyirəm ki, görürəm, bu adama ziyan olur. Ancaq mən vicdanımla onu deyirəm. Onun gələcəyinə xeyir olacaq bu məsələ. Aydındır. Qəzəmfər müəllim, təşəkkür edirəm. Mən bir də sizin yaradıcılığınızın, belə deyək, həyatınızın İraq illərinə nəzər salmaq istəyirəm sizin sayənizdə. Məşhur bir əsər, dildən dilə, ağızdan ağıza gəzən 6 il Dəcəl və Fərat çay sahillərində əsəri. Məhz həmin illərin, belə deyək, təzahürüdür. Sizin orada gördükləriniz, səfər xatirələriniz. Mən istərdim o əsər haqqında danışaq və bildiyimə görə müsahibələrinizin birində demişsiniz ki, həmin əsərə görə hətta İraqlılar da oxuyub, hər şey olduğu kimi təsəvvür etdiyiniz üçün sizə təşəkkür ediblər, minnətdarım. Qızım, nəinki oxuyublar? O kitabı iki dəfə tərcüm eləyib ərəbcə bıraxıblar. 96-cı ildə və 2014-cü ildə bütün ərəb aləmi üçün. O ki, qaldı mənim İraq səfərim. Bu bir şey deyim, qoyun tarixdə bu da qalsın. Yasif Nəsirli var, generaldır, yaşayır. Ona görə mən bunu deyirəm ki, bu mənim o deyən adam mənə o deyib, o KKB-də işləyirdi, sonra da ədəbiyyatçı idi, Ulduz jurnalının redaktoru işdi, filan işlədi. Mənim atam müharibə vaxtı əsir düşməmişdi. Ancaq Şveçariyaya gedib çıxmışdı, azad zonaya. Məni xaricə aforum teliyəndə atası hər halda nəsə olub da, deyir, Heydər Əliyev deyir, baxdı sənin sənədlərinə, dedi, cavan oğlandı, qoy gitsin inkişaf eləsin. Bunu general Yasif Nəsirli mənə deyib, yaşayır indi də. Mən ona görə ruhuna həmişə onun dua oxumuşam və sağlığında da həmişə haqqında danışmışam və mən evdə bütün evladlarımızı o tərbiyədə mən tərbiyə eləmişəm ki, o çox böyük dahi bir adamdır və mənim qardaşım üzü Qənirə Paşayev var, millət vəkil. Mən onu yetişdirmişəm. Bugün deyirəm bunu. Və fəxr edirəm ki, elə bir qardaşım qızı var, bir vaxt deyirdi, Qəzənfər Paşayevin qardaşı qızıdır. İndi deyirlər, Qəzənfər belə Qənirə Paşayevin əmsidir. Mən bununla da fəxr edirəm, bu olsun inkişafdır. Qaldı o İraqda işləmək, qızım, o asan illər olmayıb, mənim üçün çox ağır illər olub. Bir yandan məndən ruslar çəkinirdilər, şübhələnirdilər ki, müsəlmanam, Ərəb aləmidir, sirlərini verirəm, danışaram, tərcüməçi bütün hər şeyi bilir. Bir yandan da ərəblər deyirdilər ki, Rusdur da, Rusiyadan gəlib. Bu kim olacaq? Hər tərəf məni izləyirdi, çətinlik var idi. Ona görə mən o işləyəndə də çox çətinlik çəkirdim həqiqətən daha. Ancaq əzəl-axır həqiqət yerini tutur. Gördülər ki, mənə o fikirləşənəm, nə bu fikirləşənəm? Mən vicdanla dövlətə qulluq edənəm və işimi vicdanla görənəm. Mən İraqın, demək, 75-ci ildə qayıtmışam, bir il tez qayıtdım. Evladım var idi, rəhmətə getdi oğlum, birinci oğlum idi. Ondan sonra mən qayıtdım, getmədim İraqa. Baxmayaraq ki, mən qayıtmadım. 76-cı ildə mənə İraqın əməkdə, şücaətə görə medalını göndərdilər. Bu belə. Mən SSR Ali Sovetinin, SSR Nazirlər Sovetinin, Azərbaycan SSR Təhsil Nazirinin, SSR Maarif Nazirinin, Azərbaycan Maarif Nazirliyində daxil olmaqla Azərbaycan Təhsil Nazirinin fəxri fərmanlarından mükafatlandırılmışam. Bunlar hamısı olub. Bu kitabın üstə qayıdaq deyirsiniz. O kitabı mən demək 85-də çıxıb. Ancaq mən o kitabı elə hesab bilin ki, İraqa düşdüyüm birinci gündən yazmağa başlamışam. Mən gündəlik yazırdım. Ona görə də o kitabda yazılanlar hamısı yerini aldı və 1994-cü ildə Füzulinin 500 illik yubileyinə 128 nəfərdən ibarət ulu öndərimiz ağır vaxtlarda, 94-də çox ağır vaxt idi. Bizi İraqa göndərdi. O İraqa biz Kərkükə gedəndən sonra hamı başa düşdü ki, Qəzənfər Paşayev nə yazıb və %100 həqiqətdir. Və
Və inanın ki, biz Kərkükdə bir axşam oldu, musiqili ədəbiyyat axşamı idi. 1000 nəfərlik zaldı. Bu zalda onlarda həmişə birə çox soyuq olmadığına görə yerdə heç taxtadan heç nə eləməzlər. Beton olar, plita olar. Keçidlərin hamısı betonlandı. Bütün keçidlərdə qadınlar gəlib uşaqlarının qucaqlarında oturmuşdular. Bayırdə nə qədər adam qalmışdı. Mən bunu deyirəm, bunu eşidirlər. Yaqın eşidəcəklər. O bizdən gedənlərin əksəriyyəti sağ-salamatdır. Biz onda getdik, Anar müəllim, Sabir Üstəmxanlında nazir idi, Yaşar Qarayev, İsa Həbib Bəyli, Ayaz Vəfalı. Mən getdik, Ata Tərzibaşının evinə. Bax, o kitabı ki, mən yazmışam, Ata Tərzibaşının folkloşunası fəaliyyəti. O birinci adamdır ki, bizim dilimizin, adət-ənəmimizin, ədəbiyyatımızın bir olduğunu göstərib. Xarici bir, Azərbaycanlı yox, bu göstərib. Mən bunu özümə müəllim hesab eləmişim. Və baxsanız, görəcəksiniz, mən nə yazmışam bunun altında, bir onu oxuyun. Aha, əziz oxucu, əlinizdəki kitab ustadım Əta Tərzibaşıya qədirşünaslıq Ərmağanımdır. Ərmağan, qədirşünaslıq. Bəli, mən onu ustadım hesab eləmişim. Çünki o mənə hər şeyi başa saldı, öyrətdi o vaxt. Bax, bu kitabı mən ona həsr eləmişim. Və getdik ona, Anar müəllim orada Yazıçılar İttifaqının üzvülük biletini təqdim elədi. Bu adam vaxtı ilə bizim akademiyadan mənə dedilər, Məmməd Arif Dadaşzadə dedi ki, onun haqqında yazın, onu biz bura fəxri üzv çəkək. Türkiyədə seçmişdir o quruma, ancaq gedib almamışdı. O, onu almadı, gəlmədi, istəmədi. Niyə istəmədi? Bax, bu kitabda o açıq aydın göstərib. Orada göstərilir ki, Sübhi Saatçı var, professor, Azərbaycanda çox olub. O yazır ki, Ata Tərzibaşı ən qiymətli adamımız idi, ancaq onu biz qiymət verməkdən qorxurduk ki, o sad onu cəzalandıracaqlar, o Səddam Hüseyin rejimi onun başına bir oyun açacaq. Ona görə də o Azərbaycana gəlib akademi müxbiriz olmadı. Yəni, çox ağır məsələlər olub həyatda, çox. Ancaq ki, neynəyəsən, həyatdır. O qiymətini aldı. Ən böyük insan kimi, ən böyük şəxsiyyət kimi, ən böyük tədqiqatçı kimi və mənim bu kitabım da ona həsr olunub. Bu monoqrafiyam. Təşəkkür edirəm, Qəzənfər müəllim. Belə bir sual vermək istəyirəm həmin illərlə bağlı. Sizin getdiyiniz vaxtlarda orada dediniz ki, Səddam Hüseyn rejimi idi və İraq tamamilə indikindən çox-çox fərqli idi. Gəlin, etiraf edək ki, bugün həmin İraqdan indi əsər-əlamət yoxdur. Bilmək istəyirəm, bir insan kimi hərdən gözünüzün qabağına gələndə o vəziyyət sizi ağrıdırmı? Qızım, mən orada çox rejimlər gördüm. Birinci, mən 1962-ci ildə getmişəm, instruktoran kimi. Onda Əbdülkərim Qasım idi. Əbdülkərim Qasımı 63-cü fevralında devirdilər, öldürdülər. Və biri gəldi, onu vurdu, gəldi, saçından belə tutub qaldıranda arxadan onu vurdular. Özü də mayor idi. Ki, sənin budur, taliyyən budur, sən o kişini niyə vurdun ilə? Nə inəmişdi o? Ondan sonra Əbdüsəlam Arif gəldi. Əbdüsəlam Arif də süd anası olmuşdu bunların, dostuydu Kərim Qasımın. O 64-cü ildə vertolyot qəzəsinə uğradı. Qardaşı Əbdürrəhman gəldi onun yerinə. Bir ildən sonra Əbdürrəhman getdi. Çıxdı getdi, özü könüllü olaraq Misirə getdi. Bundan sonra gəldi Həsən Əlbakır. Həsən Əlbakır yaxşı dövlət başçısı idi. Həsən Əlbakırın dövründə Səddam Hüseyin gəldi, baş nazir oldu. Biraz keçmiş, onu ev tutaq elədi Həsən Əlbakırı. Həkimiyyəti ələ aldı. Və 1973-cü ilin əvvəlində mən televiziyada bir veriliş gördüm. Ərəbcə başa düşürəm, bilirəm. Ona görə də dəqiq. BP şirkətinin rəhbəri gəldi, çıxış elədi. Gəlmişdi ki, bu götürüb İraq neftini milliləşdirib. BP də deyir, axı, bunu biz qurmuşuq, biz yaratmışıq. Millilləşdir, bizim üçün payımızı ver. Ya müəyyən hissəsini ver. Ya müəyyən hissəsini vermirsən ki, biz çıxaq gedək, bizə nə qədərsə pulu ver. Heç birini eləmədi. Bu belə elədi. Yəni, o müdrik siyasətçi deyildi. Çox. Həm də həddən artıq əzazil bir adam idi. Biz 1994-cü ildə
İraka gedəndə Lady Street var, ora getmişdik. Ürəyim dolu deyil, deyəcəyim. Mayla xanım Muradxanova da bizlə idi. Getmişdik Lady Street-də, bunları göstərirəm qadınlara. Bir də gördüm, bir mağazaya girdi elə belə, qızıl mağazası orada. Hamısı qadınlar üçün də o küçə. Bir oğlan gəlib, bir 35-40 yaşdı ki, bir şey gətirib. Bunu al, inan, mənim yoldaşımındır. Bizə biraz pul ver, körək yox deyiməyə. Bu deyir ki, 100 dollardan artıq vermərəm. Mayla xanım, Allah rəhmət eləsin, o şahid idi, ondan sonra mənə başqa cür baxırdı. Çıxanda gəldim, dedim, çıx bura, oğlanı çağırdım, çıxartdım. Dedim, bu 100 dollar götür qoy cibinə və apar, onu da yoldaşın qaytar. Adamın rəyi ağrıyır, bilirsiniz, elə şeylər olur ki, adamın rəyi ağrıyır. Mən onu belə hesab edirəm ki, insan olan gərək belə yerlərdə belə hərəkətlər eləsin. Onu eləməsə, o insan deyil. Əgər imkan varsa, imkan yoxdursa heç, imkan varsa. Bax, belə şeylər mən İraqda görmüşəm, qızım, çox şey. Çox. Yaxşı günlərini görmüşəm İraqın. Çox, İraqın elə günləri var idi ki, xaricdən gəmilər gəlirdi, mal gətirirdi, Bəsrədə aylarla qalırdı. Gündə 7000 dollar iştirak ödürdülər. O, boşaldımağa imkan olmurdu. Dəmir yol balaca idi, dəmir yolun esleri çəkdi sonra, esleri vaxtında çəkildi dəmir yolu. Kiçik bir dəmir yolu var idi, hiç ora vagonlar sığmırdı, yükü daşıya bilmirdilər. Dəmir yolunda esleri vaxtında çəkildi. Və mən esleri vaxtı 6 ayda bir iqtisad komissiyası, devlet iqtisadi komissiyası olardı. Mən 72-ci ildə ora gedəndə, noyabrda, düz 10 il sonra, həmin vaxtda, dekabrın ikisində mən çıxmışam. Demək, 62-ci ildə dekabrın ikisində, 72-ci ildə dekabrın ikisində getmişəm və 6 ildə Cəfəraltı sahillərində 10 ildən sonradır mənim bir başlığım var buna görə. Biz 10 ildən sonra. Orada mən o devlet iqtisad komissiyası 6 ayda bir görüşürdü. Bir dəfə Moskvada, bir dəfə də İraqda. Nəsə Moskvada keçməyib, mən martda gedəsiydim. 73 martında planlaşdırılmışdı. 72-nin noyabrın 30-unda telegram gəldi ki, Sroşna mən gedim Moskvaya, mən gedirəm İraqa. Sən demə, komissiyanın o tərcüməçisi necə olubsa, nə bilim, nə baş verib, ya indi avariyyət şübəlib, ya heç bilən yoxdur, mən bilmirəm. Məni tərcüməçə aparırlar bu komissiyaya. Mən həm işləmişdim 4 il. Orada torpaqşünaslığı bilirdim, dambaları bilirdim, əkinçiliyi bilirdim, suvarmanı bilirdim, bunlar irrigasiya. Bunlar hamısı böyük elmdir, ha, indi bizə bu adı görünür, adı görünür. Orada 2 ay mən o komissiyayla işlədim. Mən 2 ay mehmanxanadan yalnız biz gedərdik nazirliyə, orada keçirlərdik 11 nəfər oyunla, 11 nəfər bu yandan. Arada 3 gün xəstələndim, yaqın dözməmişəm, gözüm atmağa başlamışdı. Bax, o gözüm ondan məndə şey oldu, yaxşı görmür. Arada 3 gün mən çıxanmadım, xəstələndim, gördülər də. Bir dənə polkovnikin arvadı vardı, Aleksandra. Bunu apardılar. Birinci gün gedib, saat 12-nin yarısında 9-da başlayır. 11-ə kimi işləyirlər, sonra bir kofi içirlər, çay içirlər, sonra başlayırlar. Başlayanda deyib, daha mənim başım işləmir, eləyə bilmərəm. Ondan sonra mənə qiymət verildi yüksək. Ancaq 2 ay mən bir an mehmanxanadan çıxmamışam. Gəlirdim, yemək yiyirdik, deyirdilər yat. Məndən də bir adam ha otaqda. Yatırdım, qalxırdım. 6-da gedirdilər səfirlikdə iqtisadi komissiya var. Komitet ba, ekonomik sivyazim deyirlər ona. Burada gedirdilər. Sonra səfirdə məsləhətləşirdilər, bu iş necə olmalıdır, bu zarafat deyil, ölkələr arası şeydi. Gətirirdilər, mən tərcümə edirdim, sabah ərəblərə bunu verirdi ki, bu belədir. Bir dəfə də bu Kondrashenko idi,
komissiyanın sədri çox böyük adam idi. Mənim rəhbərim olmuşdu əvvəlcə İraqda. Budur indi orada. Bu danışır. Bir dənə Kərkük Atxeym kanalı var. 48 kilometrdir. 39 kilometr 48 bəli. 39-u tikilib, 6-sı qalıb. Əkşi, 6-sı 7-si belə qalıb. Bunu Misirlər tikiblər. İndi qalıb yarımçıq. Bunu deyirlər siz tikin. Siz eləyin. Bu Kondrashenko bunlarla ilə danışdı. Hamı mənim üzümə baxdı ki, buna nə olub? Bu niyə tərcümə edə bilmir? Mən bu kişi nə deyir, başa düşmürəm. Qarışıq belə, mən də qarışıq şeylər deyirəm. Hə, sonra gəldi, yemək yeyəndə yemirəm, əsəbləşmişəm. Hə, kafedra mürürəm, buradan kafedra mürür getmişəm, elə belə adam deyiləm. ağladım əsəbimlə. Zarafat deyilə, 11 nəfər o yanda oturub, 11 nəfər bu yanda. Necə nə mən tərcüm eləyə bilmədim. Qucaqladı məni, başımdan öpdü, yaşlı kişi idi. Dedi ki, mən elə özüm elə danışmalıydım, bunun ayrı yolu yox idi. İndi səni başa salım. Dedim, hə. Dedi ki, onu Misirlər tikib, yarımçıq qalıb, biz onu götürüb tikəcəyiksa və getdik, gördük ki, orada böyük bir qəbristanlıq var, maşın qəbristanlığı. Ancaq burada hər cür texnika var. Təzə Mercedeslərə qədər, qreyderlərə qədər, nə bilim, nə yoxdur ki burada? Tikinti üçün, ilahi, dedi, biz bunun hamısının pulunu ödəməliyik Misirə. Əgər biz bunu götürsək, bunlar bizi aldatmaq istəyirlər və biz onu eləyə bilməliyik. Yəni, mən bunu, böyük bir məsələdir, mənə inam var idi. Ona görə də mən İngiltərəyə, Amerikaya gedəndə 83-də, O 15 nəfərin biri kimi getdim. İngiltərəyə 88-də gedəndə mən 27 nəfərin rəhbəri getdim. Moskvada məni təyin elədilər. Və orada məni təyin eləyəndə bir iki qadın Moskvadan kafedramdılar. Dedi, nə oldu periferiyadan? Bizdən bir adam tapmadınız. Belə açığı. O adam dedi ki, məsləhət belə görülüb. Dedi, onu da öz haqqında danışsın. Mən özüm haqqımda danışdım. Danışan kim dedi, izvinəyim sizə, bağışlayın, bağışlayın. Yəni, o mənim xaricdə işləməyim, Amerikada olmağım, dövlətə xidmət, bunlar hamısı şərtdir. Və bir də adamın gərək ağlı olsun axı. Bu ağıldakı belə bir şeydir də, müdriklik oxumaqla deyil, kitab dəftərlə deyil, istedad, müdriklik Allahdan gələn bir vergidir, Allahdan gələn bir bəxşeyişdir adama. Qismət olur. Düzdür, adam onu həyatda, təcrübədə inkişaf etdirə bilir. Ancaq ki, müdriklik elə cavanlıqdan əmələ gəlir adamda, o adamlarda ki, Allah onu bəxşiş eləyir. Qəzənfər müəllim, cavanlığınızdan danışmışkən, gənclik illərinizi, ailə mühitinizi necə xatırlayırsınız? Yaşadığınız mühit, böyüdüyünüz ətraf, çevrəniz, bəli, ailəniz, bəli. Qızım, adamın burnun ucu göynüyür, ağır vaxtlar olsa da, çörək tapılmasa da, geyməyə bir şey tapılmasa da, mənlə bir qız oxurdu məktəbdə, əyaqyalım məktəbə gəlmişdi qarda. Ancaq adam o dövrü arzuluyur. O dövrdə insanlarda çox böyük saflıq, təmizlik, bir-birinə hörmət, bir-birinə məhəbbət var idi. Ancaq müstəqillik başqa şeydir. Bizim bu müstəqilliyimiz olmasa, bizim bu işlərimiz ola bilərdim. Ulu öndərimiz aeroportdan Bakıya yolu çəkdirmək üçün əməlli yolu, yaxşı yolu. Brejnevi Azərbaycana gətirdi ki, Brejnev gəlir yolu çəkilməlidir, ona Moskva pul bıraxmalıdır. Yoxsa pulu da bıraxmırdılar bizə. Mən gördüyümü siz görməyibsiniz, qızım. Neftin yarım faizini, bir faizini də bizə vermirdilər. Hamısını aparırdılar, gedirdi. Belə şeylər var. Ancaq indi xalq öz mirasının, xalq öz varının, dövlətinin sahibidir. Xalq öz-özünün sahibidir. Və buna görə də biz gərək o gənclərdə milli şuuru, vətənpərvərliyi çox ciddi şəkildə inkişaf etdirək.
Bizim prezidentimiz Milli Konservatuvarın yeni binasının açılışında dedi ki, globallaşma həyatımıza dağıdıcı, həqiqətən dağıdıcı zərbələrlə girir ictimai həyatımıza. İstəsək də, istəməsək də bu baş verir. Ancaq bunun qarşısını biz necə ala bilərik? Yaşlı nəsil artıq formalaşıb. Gəncləri biz milli ruhda böyütməliyik. O milli ruhda böyütməyin əsasında, o bax, o milli ruhunda, təməlində dedi prezidentimiz. Milli adətənlərimiz, milli musiqimiz, milli ədəbiyyatımız, ana dilimiz durur. Bax, bunların hamısı görürsən ki, böyük məsələlərdir və biz bunun uğrunda çalışırıq. Və siz də bugün mən dəvət edirsiniz, bax, buna görə dəvət edibsiniz ki, bu söhbətlər alınsın, bir şey deyə bilək. Əlbəttə, mən istəyərdim ki, indi yaradıcılığınıza təzdən bir də qayıdaq. Müsahibəmizin əvvəlində biz danışdıq Azərbaycanın mədəniyyətinə, ədəbiyyatına xidmət edən insanlar haqqında. Sizin həmçinin dünya ədəbiyyatının, belə deyək, yadda qalan nümayəndələr haqqında da tərcümələriniz, kitablarınız var. Xüsusən biz görürük stolumuz üstündə Nasır Adamus haqqında, eyni zamanda Aleksandr Düma haqqında kitablarınız var. Bəs maraqlıdır, dünya ədiblərinin əsərlərini haqqında, bax, belə geniş sayda kitablar çatmağa vardır. İlyasa, səbəb nə idi? Çox sağ olun, sağlığına görə. Mənim bir aspirantım, Müşfiq Babayevadır aspirantım, Amerika yazıcısı, Nobel mükafatı laureatı John Steinbeck-dən müdafiə elədi. Onun iki romanı, elə bu romanlar əsasında Nobel mükafatı vermişlər. Qəzəb Salxımı, bir də Həyəcanlarımızın Qışı, iki romandı. O müdafiə elədi. Sonra prezidentimizin sərəncamı ilə Nobel mükafatı laureatlarının kitabları Azərbaycanda buraxılmağa başladı. Və o kitabı, o iki romanın birini mənim aspirantım müdafiə elədi, birini də başqa bir nəfər. Mən də ona ön söz yazdım o kitaba. Dahilik mərtəbəsindən vida nəğməsi. Çünki John Steinbeck o kitabları ki, bıraxdı 62-də Nobel mükafatı aldı, ondan sonra demək olar ki, yazmadı 62-də dünyasını dəyişdi. Ona görə dahili mərtəbəsindən. Bu təkcə bu deyil, mənim Shakespeare haqqında məqalələrim var. Başqaları haqqında çox, Aleksandr Duma haqqında mənim məqalələrim var. Çoxları barədə, çünki mən bu sahədə işləmişəm və onu eləməli, o idim, elədim də. Onlar hamısı Byron haqqında çox gözəl, çox gözəl şeylər eləmişik. Bəs xüsusilə toxunmaq istəyirəm Nostradamus haqqında olan kitaba. Nostradamus haqqında, qızım, bu kitabın üzərində mən 10 il işləmişim. Mənim 10 il ömrüm aparıb, ancaq mən çox xoşbaxtım ki, onu elədim. Bax, o Elçin müəllim haqqında kitab yazmışam. O Elçin müəllim çox yüksək qiymət verir bu kitaba. Mən sizə indi bunu verəcəksiniz, verməyəcəksiniz, qoy sizdə qalsın. O kitabın 362-366-cı səhifəsi Heydər Əliyevə həsr olunub. Orada nədir? Birinci deyim ki, 20-ci əsrin 50-ci illərə qədər Roma papası zaddan çıxmayıb. İtaliyadan, Vatikandan çıxmayıb, başqa ölkələrə getməyib. Ancaq ondan sonra başqa ayıb getməyə. 133 ölkədə olmuşdu mən bu kitabı yazana qədər Roma papası və orada bir katrin var, onun dördlüyü var. O dördlüyü də yazır ki, Roma papası bir ölkəyə gedəcək. Onun kralı ilə, o vaxt prezident söhbəti olmayıb. 1600-cü illərdə olmayıb bu. 1562-dən adam, 1502-dən adam 1562-də də ölüb. Ona görə onun cədi yoxdur. O devirdi. O kral deyəcək ki, Vatikana qayıdandan sonra mənim ölkəmə ibadət elə. Papa Romaya qayıdandan sonra nəinki onun ölkəsinə, onun özünə, evlatlarına ibadət edəcək. Bu kral dünyasını dəyişəndə yerinə oğlu gələcək hakimiyyətə. Mən bu 133 ölkəni hardadır? Roma papası hara gedib ki, ata öləndən sonra oğlu gəlsin hakimiyyətə. Mən tapdım hansı ölkələrdə. Roma papası olub o vaxta qədər Suriyada, Hafizə Şad. Ancaq Roma papası ora Hafizə Fəz öləndən sonra gedib. Başa düşdünüzmü? Onun sağlığında yox.
Yardaniye gidip Kral Hüseyin ölenden sonra Abdullah onun yerine ölenden sonra da Roma papası oraya gidip. Yani bu da alınmadı. Çünkü kralın sağlığında yetmeyip. Hara kaldı Azerbaycan. Şimdi bu deyir ki demek 4. Henry'e mektubu var, açıklaması var. Açıklamada deyir ki benim gördüklerimi deftere köçürecek olsam bir denizin suyu beselemez. Yani o kadar mürekkep işletmeler. Ben fikirleşirim. Niye bu Azerbaycan'a böyle fikir verdi? Tekçe bu değil. Biri de var. Deyir ki Araç çay üzerinde Albanlar Ermenilere uzacaklar. O vaxt bu sahada Albanlar yaşayıblar. Bizi deyir Azerbaycanlıları. Çünkü of tüfengiyle çıkmıştılar deyir müharibaya. Buna ancak bu münaqişe biraz çekecek. Sonra yerini tutacak. Yani onu beni sevindirir. Yazıram ki demek Qarabağ meselesi həll olunacak. Bunu da deyirim. Qaldı qaydıram bura ki onu öndərimiz ki bu deyir ki o dünyasını değişenden sonra evladı hakimiyyete gelecek. Bəli, hakimiyyete geldi İlham Əliyev. Ancak Aqil Abbas ve uzun müddet ülkeye eminamanlıkla rehberliği edecek. Ben bunu yazdım, Aqil Abbas da, bilirsiniz Aqil Abbas da, öyle şeyler yazır gazetinde. Yazdı ki, Qəzənfər müəllim ağ elədi, prezident iki müddet olabilir. Onda eleydi. Referandum olmamıştı. Referandum olandan sonra Aqil Abbas benden özür istedi. Dedi Qəzənfər müəllim, onu düz yazıp, o Roma papası yazandı. Hala orada bir şey de var da onu demirəm, okuyanda onu görəcəksiniz. Devamını. Teşekkür ederim. Bu kitap bütün dünyadan, bütün büyük şahsiyetlerden ilahi neler yazmayıp bu. Hitler'in adını, çok adamlar adı, Pasteur adını yazıp, Hitler adını yazıp, şey İspanya'nın o başçısını, hamısını adını yazıp görürsün ki ilahi nece bu görüp, nece yazıp. Yani büyük yaradanın bu bazı adamlara istidad verir, onu başkalarına görkülemek için, bak bu var, bu olabilir. Ve nasıl adamız orada bir şey yazır. Deyir ki, tabii ki iki cür olur. Bir var ki mutlak baş vereceği hadiseler, biri de var baş vermeyebilir. O insandan asılıdır. Saddam Hüseyin eli olmasaydı ülkede o hadise baş vermezdi. Müdrik o sağlıklı olsaydı, nece yani sen nefti millileştirirsen, bunların ne payını verirsen, ne faizini verirsen. Bu olmaz. Dünyanın dahi kanun kaydası var. O kanun kaydaya çıktı, vicdansızlık elədi. Ve neticede xalqı vəziyyətə saldı. Aynıdır. Qəzənfər müəllim, bir daha qayıtmaq istəyirəm ki, sizin müxtəlif illərdə, müxtəlif ölkələrdə fəaliyyətiniz, istər tərcüməçi kimi, istər bayaqdan danışıq verişimizin əvvəlindən, heç bəs hansı ölkədə səfir kimi işləmək sizə təklif olunmuşdu mu? Və yaxud da ki, belə bir oldu mu fəaliyyətiniz? Qızım, bu biraz elə məsələdir ki, çox açıb artmaq olmaz. Ancak ben xaricdə çok işlediğime göre bir çox ülkelerde resmi devlet nümayəndə heyetinin üzvü kimi iştirak eləmişəm. Məsələn, İraqda, Türkiyədə, Saudi Ərəbistanında, Suriyada, Hindistanda bunlar olub. Ve ben xaricdə işlediğime göre o səfrin necə büyük məsuliyyət daşılığını dərk eləmişim. Ona göre benim ürəyimdən keçməyib. Ancak mənə təklif olunub bir dəfə. Yaşlı vaxtım idi. Uşaqları gərək getirəydim, köçürməliydim, evləndirməliydim. Ona göre mən bundan keçindim. Həm də xaricdə səfir işləmək çox çətindir. Hər şey olur da. Hər şey olur. Və 40 kilometr səfir paytaxtdan kənara çıxanda gerek raport yazsın, Xariciler Nazirliğinin icazı alsın, falan olsun. Yani səfir devlet daxilində devletdir. Ona göre o her bir adımına da fikir verməlidir. Çok ağır bir məsələdir. Mən bizim səfirlərə qəhrəman deyirəm. Vallahi qəhrəmandırlar. Ve bazı səfirlərimiz de çok büyük işler görürler. Məsələn, Həsən Həsənov çok büyük iş görür. Vilayət Quliyev çok büyük. Azərbaycan mədəniyyəti için çok büyük işler görürler. Bizim
səfirimiz Türkiyədə, sonra İspaniyada var idi bizim Əliyev. Çox gözəl səfir, çox gözəl işlər gördü. Yəni, başqa səfirlər də elə. Yəni, onlar xalqa xidmət edir, devlətə xidmət edir. Ağır bir vəzifədir o. Mənim indi yaşlı vaxtım idi. Ona görə də mən ona çox meyil göstərmədim. Həm də o yaradıcı adamda, görürsən, yaradıcılığa meyil daha çox olur. Bu 7 ciltlik elə belə meyil gəlməyib ki. Bax, bu kitablar elə mənim əldən artıq kitabım var. Elə bu kitabları bir adam gör, bir ilə yazıb qutara bilərmi, üzünü köçürə bilərmi? Buna adam ömür həsil eləyir. Mən sizə elə belə demədim ki, nəslər adam son ilə qədər ömür həsil eləmişim. Bax, o Mikail Azaflı, Qoca Azaflıyan kitabı, 760 səhifədir. Hər ikisi nəslər adam üstə, o da 760 səhifə. Valla bu planlaşdırılmıyıb. Üz-üzünə elə aldım. Onu 2 il onun üzərində biz işləmişik. Hər şeirin 2-3 variantı olub. Qızınla bir yerdə işləyirdik, Maralla. Redaktor da Gülarədir. 2 il mənim vaxtım alıb o kitabı. Adi kitab deyil. Hətta kitabı tərtib eləmək özü vaxtı çox aparır, həddən artıq. Yəni, bunlar hamısı işdir. Böyük işdir və mən çox razıyam taleyimdən ki, mənə imkan yaradıldı, imkan oldu. Həm yaradandan, həm insanlardan. Mən bu işlə məşğul oldum. Aynıdır. Bəs ailənizdə yolunuzu davam etdirən var mı? Ailəmdə mənim oğlum hüquqşünasdır, qızlarım başqa-başqa ixtisas sahibləridir. Yoldaşım istəmir ki, uşaqlardan yaxşı olsun, məndən nəsə. Ancaq bu Nostradamusun Möcəl Aləmini kitabını bir dəqiqə verin. Buyurun. Bax, bu kitabı baxmayaraq ki, elədir, mən yoldaşıma həsr eləmişəm. Ağır və gərgin əməyin nəticəsi olan bu əsəri ərsəyə gətirmək üçün ruhi rahatlığımı təmin edən, fikir və qəlbimi lüzumsuz qayğı və həyəcanlardan qoruyan həyat yoldaşım Arəstə Mikayəl qızına ittihaf edirəm. Bunu mən eləmişəm. Mən bunu eləyəndən sonra Akademik Bəkir Nəbiyev yoldaşı, mənim Akademik Bəkir Nəbiyev çox yaxın dostum idi. Yaşlı olsa da mənim yaşlı adamlar dostum oldu. Abbas Zamanovdu, odu, Teymur Bünyadovdu. Yavuz Axındırı var Naxçıvanda, odur. İmamverdə Əbinov vardı Neftçalada. Mən bu yaşlı adamlarla dostluq eləmişəm. Bəkir Nəbrinin həyat yoldu, Şədələt xanım. Deyir, ay Bəkir, nə oldu? Biz səninlə daha çox ömür sürmüş. Mənə nə kitab həsr eləmişsən? Qəzənfər müəllim. Redaktoru Bəkir müəllimdir kitabın, ha bu. Ona görə də kitabı Ədələt xanım oxumuşdu evdə. Bəkir müəllim də ondan ittihab elədi kitab, Ədələt xanıma. Əla, əla, laf gözəl. Bəs mən istəyirəm ki, həmçinin gənc yazarlar və gənc tərcüməçilərin fəaliyyətini necə qiymətləndirirsiniz? Bu barədə fikirlərinizi alaq. Bilirsiniz, bu bir ağır məsələdir. İlk qələm təcrübəsi ola bilsin ki, uğurlu olmasın haradasa. Ancaq ki, mən belə hesab edirəm ki, gənclər üzərlərində işləməlidirlər. Gənclər, o ki, yazıçılarımız, şairlərimiz yaşayıblar, yaradıblar, onların yaradıcılığını dərindən öyrənməsələr, istədikləri kimi onlardan xəbər olmadan yazıb yaratsalar, o milli ruhdan aralanmış olarlar. Gərək həmişə milli ruhu saxlaya biləsən, qoruya biləsən. Elə prezidentimiz də onu deyir də, milli ruhda tərbiyə eləmək gəncləri. Mən onlara arzu eləyirəm ki, zəhmətdən çəkinməsinlər, qorxmasınlar. Elə adamlar var ki, bax, böyük vəzifə sahibi. Deyək ki, mənim dostum Akademik İsa Həbib Bəyli var. Çox böyük vəzifə sahibidir. Naxçıvanda universitetin rektoru idi, Milli Məclisin üzvü idi, deputatı idi. İndi Ədəbiyyat İnstitutunun, mənim çalışdığım Ədəbiyyat İnstitutunun direktorudur. Milli Məclisdə Elm və Təhsil Komitəsinin sədridir və eyni vaxtda da Akademiyada vice-prezidentdir. Bunun qabağında bu gecə gün biz ədəbiyyat üzərində işləyir. Yəni, o nə vəzifə, nə o vaxtı eş-rişətlə keçirməkdə üzr istəyirəm. Yoxdur bunda. Can qoyur. Yəni, gənclərə mən belə həyat arzulayıram ki, əgər onlar istəyirlər ki, izləri qalsın həyatda, bir şey yaratmış olsunlar, xalqa gərəkli olsun, onlar zəhmətdən qorxmasınlar, gecə gündüz özlərində işləsinlər və onlar yaxşı yola gəlib çıxacaqlar. Mən bunu uşaqları, gəncləri arzulayıram. Aydın, əvvəl-axır
əziyyətlərinin bəhrəsini görəcək. Qəzənfər müəllim, bu qədər kitablar, bu qədər iş, heç istirahətə vaxtınız qalırmı? Mən sizə qəribədir, sual qəribə gözəl sağırdı, yaxşıdır. Ancaq mən istirahətimi işləməkdə tapıram. İnan ki, işləməyəndə bir axşam ki, evdə otururam, işləmirəm, yoldaşım deyir, nə olur, ilə o böyənə gedirsən, o ayına gedir. Bir otur, dincəl də. Dincəlməyi mən o stolun arxasında tapıram. Bilirsiniz, ürək cavanlaşır, adam cavanlaşır yazıb yaradanda. Bəzən olur ki, gecələr adam işləyəndə bir aləmdir də, elə bilsən ki, sən özün bir aləmdir yaradırsan. Bir gün Əlbala Hazretdə dostum idi, rəhmətə gedib, onun haqqında da mən kitab oçırıq, bəyək dedim, bıraxmışam. Deyir, yaxşı romanları var onun, gözəl çox, gözəl şirin dili romanları. Deyir, işləyirəm, öz də mətbəxtə oturub işləyir. Gecə, padşahla üzbəyəcə gəlir, filan kəs belə deyir, filan kəs. Birdən deyir, yoldaşım gəldi ki, ay kişi, dur günan, soğan yoxdur, kartof yoxdur, get məzərdən bunlar al, get. Deyir, dedim, ay Allah evindisi, mən burada gör, dünya yaradıram. Sən, yəni, yaradıcı adam elədir. Yaradıcı adamda bir aldadıcı cad var, həddən artıq, inam. Adam elə bilir ki, yaratdığı bir dünyadır. Onu elə adam bilməsə, aldanış, bir aldanış, yaradıcılıqda bir aldanış var. Onu elə bilməsə, o yazıb yaradanmaz. O yazıb yaratdığında o xalq görür, xalq qiymətləndirir. Elə belə olmur da. Çox adamlar var, düz dindi, müstəqillik qazanından sonra müstəqilliyin müəyyən məsələləri də var ki, o cızma qara yazanlar da başlayıblar yazmağa. Və bir qisim adamlar əmələ gəlib, postmodernimiz adından ağırlarını gələni yazırlar. Bunun ədəbiyyata, mən əsl ədəbiyyata deyirəm, dəxili yoxdur. Ona görə də o cizma qara yazanlar deyir, elə biz də yazarıq da şeir. Görürsən ki, Səməd Vurğun bir dəfə 55-ci ildə istisuda olanda, demək, Aşıq Ələsgərin qoşmasını oxuyur Aşıq. Aşıq Ələsgərin qoşmasından sonra Səməd Vurğun qoşmasını oxuyanda deyir, dayan, dayan. Ələsgərin qoşmasından sonra dağlar, ha, dağlar. Ayrı dağlar oxumaq olmaz. Yəni, günahdır. Biz də deyir, yazırıq. Bəzən olur, 4 sətir yazırıq, ikisini qaralayırıq. Aşıq Ələsgər və bizim deyir, əsasən elmlə yazırıq. Elm, kitablar oxuyuruq, oradan istifadə edirik, kitablardan gələn fikirlərdən istifadə edirik. Ancaq Aşıq Ələsgərin yaradıcılığı deyir, o dağlardan süzülüb gələn buraqların suyu kimi təbii və qəlbə yatandır. Onunki deyir, haqq vergisidir. Yəni, bu elə şairlər var ki, həqiqətən də gözəl şairdir, bəyək dedim bə, dedim birini mən dedim, ən çox sevdiyim şairlərdən biri də Topik Bayram, bəyək dedim bunu. Bütün şairlərimiz, mən indi o gənclərə niyə bunu deyirəm? O gənclərə ona görə deyirəm ki, bir oxusunlar o keçmiş şairlərimizi bilsinlər ki, nədir? Mən kitab yazmışam, bu günlərdə çıxmalıdır. Hüseyin Kürdoğlu haqqında, Hüseyin Kürdoğlu'nun poetik dünyası adlı böyük bir monografiyadır. İsa Həbib Bəyli akademik onu ön söz yazıb özü də. Bu kitabda mən indi ədəbiyyat qəzetini vermişim. Dünən verdim ki, yeni ildə o şeirlər çıxsın. Dedim ki, qoy gənclər, bu şair indi gənclər axı kirildə oxuya bilmirlər. Bunların da kitablarının əksəriyyəti kirildədir. Ona görə dedim ki, biz belə bir iş görək. Unutsaq, unudularıq adlı başlıqla şairlərdən hər dəfə bir səhifə şeirlər verək. Bax, Hüseyin Kürdoğlu ilə başlayaq. Azər Turan qəbul elədi, sağ olsun. Ədəbiyyat qəzetinin baş redaktoru. Və hər səhifədə, hər nömrədə də bir səhifə, iki səhifə o şairlərin şeirlərindən vermək ki, bizim keçmiş şairlərin dünyasını dəyişmiş. Qoy görsünlər ki, bu poeziya necə olub və indi gəlib hara çıxıb bu baxımdan. Və Ədəbiyyat İnstitutu bir iki ciltlik müstəqillik dövrü Azərbaycan ədəbiyyatında kitab bıraxdı. Mənim də orada yazım var. Orada bütün şairlər, hətta
bölgələrdə yaşayan şairlərin yaradıcılığı hamısı əhatə olunub, xaricdə olanların, azərbaycanlıların. Məsələn, deyək ki, Naxçıvanda Asim Yadigar var, Xanəli Kərimli var, çox güclü. Deyək ki, gözəl yazısı var, nədir, nə Mehdi, Famil Mehdi gözümün qabağına gəlib, Gəncədə, Qərib Mehdi. Qərib Mehdi, çox gözəl, çox gözəl. Onun əsəri var, orada Fərman Bahadur var, Bahadur Fərman var, Barat var, Qazaqda, Aslan var, Cəddə, Vaqif Aslan var, Şəkidə, Qubada Ramiz Qusarçaylı var, çoxlar. Bunları da biz orada yazmışıq, yəni bu bizim ədəbiyyatımızın zənginliyidir. Zənginliyidir. Və gənclər bunları oxumalıdırlar, bilməlidirlər. Bax, elə yeri gəlmişkən, mən Vaqif Yusifli var, professor, yaxşı tənqidçidir. Bölgələrdə Ədəbi Həyat adlı bunun kitabı var, məqəllər toplusudur. Mən ona ön söz yazmışam, həm tərtibçisiyəm, həm redaktoriyəm. Bu kitabı da indi yeni ildə, bax, fevralda, yanvarda çıxmasa fevralda çıxacaq. Bax, yaradıcılıq budur, bəyək deyirdiniz, nə ilə məşğuluq? Yəni, adamın imkanı olmur ki, o adət eləyibsə, necə deyirlər, xalq arasını deyir, sən ki olduğun dəyirmançı, çağır gəlsin, dənkər olun. Bu yaradıcılıq belədir. Adamı rahat buraxmır. Elə bu getdi, o gəlir, o getdi, bu gəlir. Və tədbirlərimiz də çox olur, çox gözəl tədbirlər iştirak edirik hamısında. Eləməliyik, sözümüzü deməliyik, bunları da mən eləyirəm. Təşəkkür edirəm, Qəzənfər mənim, çox sağ olun və olduqca maraqlı bir söhbət, maraqlı müsahibə gedir, amma təəssüflər olsun ki, müəyyən bir vaxt ayrılıb, yavaş-yavaş o vaxtın sonuna gəlib çıxırıq. Mən istəyirəm ki, müsahibəmin sonunda bu yeri demədən keçməyək, siz həm də folklorşunasınız və folklor kimi yaradıcılığınızda, folklorşunasının yaradıcılığınızda, xüsusən türklərin folkloru, belə deyək, kərküklər, türkmən folkloru xüsusi yerdir. İstəyirəm ki, bax, bu folklorşunas kimi yaradıcılığınıza da bir qısaca nəzər salaq. Qızım, demək, xalqın kimliyi zaman keçdikcə onun dili və folkloru ilə bağlı olur. Bu iki şey əlaqəli şəkildə. Çünki dil folkloru yaradır. Məişətdən, dilin hələ cavan vaxtından deyək, formalaşdığı vaxtından o folklor əmər gəlir. Təbii şəkildə. Folklorsuz xalq yoxdur. Və bir çox şeylər folklor üzərində qurulur. Həssə yaradıcılığı, yazıçıların yaradıcılığı, görürsən ki, bir çox məsələlər folklorla, əfsanələrlə, miflərlə, nağıllarla hətta bağlı olur. Bizdə indi, məsələn, çox böyük nağıllar yazanlar olub. Bu saat elçin elə nağıllar yaradır xalq yazısı üçün. Şedevrlərdə, hər birini oxuyursan, adam deyir, ilahi, ilahi, gör nələr yaradır. Bu, Təfəkkürdür. O, həqiqətən də zəkadır. Bu, folklordan bağlıdır. Mənim o kitabımda Elçinin Folklor Dünyası adlı məqaləm var. Elçin, məsələn, elə belə gəlib bu səviyyə qalxmayıb. O, folklor üzərində yetişib. Mahmud və Vəriyyəm romanı elə belə yaranmayıb. Onun Dədə Qorxud abidəsi haqqında, Dədə Qorxud aliliyi, böyük bir əsəri var. Onun dünya obrazı, Aşıq Yaracın dünya obrazı, böyük bir əsəri var. Yəni, bu folklordan kənar deyil. Və bizim bütün yazıçı və şairlərimizin folklorla ilgili olduğuna görə yaradıcılığında, məsələn, deyək, İlyas Əfəndiyev və folklor, Müşfiq və folklor, Osman Sərvəlli və folklor, Səməd Vurğun və folklor, birinci Səməd Vurğunla başlayıb, 54-cü ilə. Bütün hamısında bu var. Yəni, folklorun qiyməti budur. Xalqın yaddaşını silinməkdən, yox olmaqdan, məhv olmaqdan saxlayan onun nələridir? Folklordan gəlir bu. Bayatılarıdır, əfsanələridir, sonra Atalar sözləridir. Yəni, bütün bu folklorla bağlı olan hamısı xalqın yaddaşında yaşayır. Saraşıq, min il sonra da saraşıq qalacaq, yaradıcılığında bu var. Bütün hamı da bu, görürsən ki, öz
qalır və folklora ona görə mən böyük qiymət vermişəm. Mənim yaradıcılığımda folklorla bağlı çox əsərlərim var. Bax, 68-ci ildə Rəsul Rüzünün Kərkük Bayatıları kitabını bıraxmışam. 1968-də o boyda kişi, indi deyirəm ilahi, mən görəsən, rəva qılardım ki, cavan bir oğlan familiyası mənim adımın yanında geçsin. Sabah bilmirsən, bu cavan adamın axırı nə olacaq? Rəsul Rüzü onu duymuşdu şair fəhmi ilə ki, Qəzənfər Paşayev nəsə gələcək olacaq. 68-də kitabım çıxıb. Ondan sonra İraq Kərkük bayatıları, atalar sözləri, Kərkük mahnıları, Kərkük ləhcəsi, Kərkük tapmacalarına qədər, lətifələrinə qədər elə bir şey yoxdur ki, onu mən nəzəri cəhətdən təhlil etməyəm, geçməyəm. Ona görə mənim İraq-Türkmən folkloru kitabım həm İraqda çıxıb, həm Türkiyədə çıxıb, həm Azərbaycanda çıxıb, həm də İranda, Tehranda çıxıb. Bu da folklor da buna görə. Aydındır. Təşəkkür edirəm Qəzənfər müəllim, çox sağ olun. Və istərdim ki, son olaraq demək istədiyiniz, bizim toxunmadığımız hansısa bir məsələ varmı ki, sizi narahat edir, onu demək istəyirsiniz? Mənim ürəyim doludur. Siz özünüz də hiss edirsiniz bunu. Ancaq hər şey zamanla bağlıdır. Zaman hakimdir. Hər aşığın dövrəni var. Bugün bizim dövrənimiz oldu, bunu elədik. Və vaxt da qızıldır. Vaxtdan gərək səmərə istifadə eləyəsən. Mən indi bilmirəm, necə alındı, necə alınmadı. Mən elə bilirəm, heç nə demədim. Açığın deyim sizə. Ancaq mən nə deyim sizə? Yeni ildə, qarşıdan yeni ildə sizə nə arzuluyum? Hər şeydən əvvəl can sağlığı. Can sağlığı elə bir şeydir ki, insan onu itirəndə qədrini bilir, yoxsa qədrini bilmir. Mən birinci bunu sizə arzulayıram. Mən İraqda işləyəndə atam mənə məktub yazardı, deyərdi, sənə diş sağlığı, can sağlığı arzulayıram. Deyiləsi deyil. Bəzən dişlərim töküləndə gördüm ki, bu kişi necə müdürk adamıymış, necə düz deyirmiş. Diş sağlığı, can sağlığı. Yəni, can sağlığı sizə arzulayıram yeni ildə. Ailələrin hamısına ailə səadəti arzulayıram. Brejnev çıxış edirdi bir dəfə, deyir ki, bütün ailələrə əmin-amanlıq arzulayıram. Qaynatam dedi, bu da yanıqlıdır. İndi bütün ailələrə əmin-amanlıq, xoşbəxtlik, sizi yeni il münasibətlə bir daha ürəkdən təbrik edirəm. Arzu edirəm ki, gələn ildə görüşək. İnşallah. Təşəkkür edirik Qəzənfər müəllim. Həqiqətən olduqca çox gözəl, maraqlı, dəyərli bir müsahibə oldu. Əminəm ki, verilişimizin əvvəldə də qeyd elədiyim kimi ilin əsl sonuna, yekununa belə yaraşan bir müsahibə oldu. Çox sağ olun, dəyərli vaxtınızdan ayırdınız. O qədər işlərinizin içində bizə zaman ayırdınız, gəldiniz, suallarımızı cavablandırdınız, yaradıcılıqla gəldiniz, kitablarınızla gəldiniz. Bütün səmimiyyətiniz üçün təşəkkür edirəm. Çox sağ olun və biz də bütün kollektivimiz adından sizə Allahdan uzun ömür və can sağlığı arzu edirik. Hər zaman yazasız, yaradasız. Biz gənclər də, ümumiyyətlə cəmiyyətimiz də hər zaman paylaşır. Yaşlı olduğuma görə icazə verin, mən də deyim ki, çox sağ olun məni dəvət elədiyinizə görə. Sözünüzdən sonra söz dediyimə görə deyirəm. Məni dəvət elədiyinizə görə təşəkkür edirəm. Çox sağ olun. Mən bir gün cavanlaşdım. Mən bir gün yaşadım. Bir daha təşəkkür edirəm, çox sağ olun. Belə hörmətli tamaşaçılar, siz Kisail İnternet Televiziyasının efirində bizimlə həmsöhbət verilişini izlədiniz və əvvəldə də qeyd etdiyim kimi ilin sonuncu buraxılışlarından oldu və düşünürəm ki, bugün burada elədiyimiz səmimi söhbət, səmimi etiraflar, gənclərə nəsihət, marifçilik, ümumiyyətlə faktlar, hər biri necə ki, burada mənim üçün dəyərli və maraqlı oldu, eyni zamanda ekran qarşısından sizlərə də ötürə bildik və siz də verilişimizi izlədikdə bunu hiss edəcəksiniz. Duyacaqsınız. Hörmətli tamaşaçılar, növbəti bizimlə həmsöhbətdə görüşəcəyik. Yenə də fərqli bir qonağımız, mövzumuz olacaq. Ona qədər sağ olun, salamat qalın.